üstünə kölgələr salan, mənim varlığımın cilası bayraq, zəfərdən doğulmuş göy türkdən qalan, qurtbaşlı bayrağın balası bayraq, üçrəngli bayrağın kölgəsində mən, qaraca torpağı vətən görmüşəm, zəfər güllərini dövr qədimdən, bayraq şığında bitən görmüşəm, bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurdumda öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Keçdiyin yerlərdə dağlar, yamaçlar onun hüzuruna salama gəlsin. Tarixdən qədimdir zamandan qoca, mənim bayrağıma sancılan hilal. Aləmə nur saçmış tarix boyunca, məbətlər başına tac olan hilal. Daim ucalasan savaş günündə. Əskər silahı ilə səni tən görüm, yalnız zəfər çalmış şəhid önündə səni alqış üçün əylən görüm.